Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Tibbi ərazi bölmələrini idarə etmə birliyinin icraçı direktoru Vüqar Qurbanovun təqdimatı ilə Ağzabədi rayon mərkəzi xəstəxanasına yeni direktor təyin edilib. Təbibdən verilən məlumata görə xəstəxananın direktoru vəzifəsi Təranə Məmmədovaya həvalə olunub. Təbibin icraçı direktorunun müavini Anar İsrafilov Təranə Məmmədovanı kollektivə təqdim edib.